Ukrayna ekspertlerin bir çox Ukrayna Müdafiə Nazirliyi ilə bu və digər formada məlumatlı olurlar. Mənim aldığım məlumatları elə də Aristovic'in bildirdiyinə görə bunları Mariupol'daki olan Ukrayna öz torpaqlarını axıra kimi azad etməyə hazırlaşır və Kırım'ın işğaldan azad olunması üçün siyasi, diplomatik və hərbi potensial hazırlamaq mərhələsi gedir. Bu sözləri Kanal 13-ün efirində yayınlanan Rüfət Muradlı ilə açıq söz verilişində Ukraynanın Lvov şəhərindən canlı bağlantı vasitəsilə qonaq olan soydaşımız Azərbaycan Respublikasının daxili qoşunlarının keçmiş komandanı Fəhmin Hacıyev deyib. Onun sözlərinə görə Ukrayna dövlətinin qəti olaraq qarşısına qoyduğu məqsəd Donetsk-Luqansk vilayətlərinin eləcə də Kırım'ın tamamilə işğaldan azad edilməsi və Ukraynanın suverenliyi daxilinə qaytarılması məsələsidir. Soydaşımız Kırım'ın işğaldan azad olunmasında Azərbaycan xalqının da adının mütləq şəkildə hallanacağını bildirir. O, hazırki proseslə bağlı isə Putin bilir ki, Ukrayna əks hücuma hazırlaşır. Təxminən Xerson istiqamətindən başlayaraq ta Mariupola qədər geniş miqyaslı bir əks hücum əməliyyatının keçirilməsi haqqında az çox mətbuata sızıntılar var deyə şərh verib. Putin bilir ki, Ukrayna əks hücuma hazırlaşır. Əks hücumun cəbhəsi təqribən Xerson istiqamətindən başlayaraq ta Mariupola qədər geniş miqyaslı bir əməliyyatın keçirilməsi haqqında az çox mətbuatda sızıntılar var. Bəzi ekspertlərin ağzından çıxan cümləli təklif kimi çıxsa da, hər halda biz bunu bilirik ki, Ukrayna ekspertlərin bir çox Ukrayna Müdafiə Nazirliyi ilə bu və digər formada məlumatlı olurlar. Mənim aldığım məlumatları elə də Aristovic'in bildirdiyinə görə bunları Mariupol'daki olan Ukrayna silahlı qüvvələrinin təmsilçiləri, orada 4 birliyin qüvvələri var, çünki təkcə Azov qrupu deyil orada. Milli Qvardiyanın Azərbaycan dilində çevirsək, daxili qoşunların xüsusi təyinatları, ondan sonra dəniz piyadaları var və bir də ümumi qoşunların xüsusi təyinatları var orada. 4 birlik, fərqli birliklərin təmsilçiləri var orada. Aristovic bir neçə bundan qabaq demişdi, biz Mariupol'daki əskər və zabit edilmiş mülki şəxslərimizi azad etmək üçün əməliyyat keçirəcəyik. Yəni, buna hazırlıq gedir, bizə də bu məlumat. Amma bu hazırlıq təkcə Mariupol deyil, çünki Mariupol təkcə yalnız Mariupola əməliyyat ora ox kimi girmək əməliyyat həyata keçirmək mümkün olmaz. Bunun üçün bir də Berdyansk, Xerson, Berdyansk, Melitopol və Zaporojye istiqamətində böyük bir cəbhə boyu bir əməliyyatın keçirilməsinə ən azından manevr etmək imkanı yaranmalıdır ki, Mariupola hücum zamanı arxadan Rus qüvvələr onları mühasirəyə almasınlar. Bəli, Ukrayna öz torpaqlarını axıra kimi azad etməyə hazırlaşır və Kırımın işğaldan azad olunması üçün siyasi, diplomatik və hərbi potensial hazırlamaq mərhələsi gedir. Bu mərhələdə çox şükürlər olsun ki, bəndəniz də ən azından kiçik də olsa bir hərdən onların yanında görünmə şansına sahib oluram. Çox sevindirici məlumatlar eşidəcəksiniz. Yaxın hər halda zamanlarda ki, Kırımın işğaldan azad olunması üçün Türk dünyasının necə deyərlər, üzüyünün brilliantı olan Azərbaycan xalqının da, Azərbaycan Respublikasının da bəzi vətəndaşları o proseslərdə, yəni Azərbaycan adı orada hallanacaq, mütləq hallanacaq, Azərbaycanların adı o prosesdə hallanacaq və bu ciddi hazırlıq mərhələsi başlayıb. Bu bir iləm olacaq, üç iləm olacaq, proseslər necə gedəcək, bu başqa mövzudur, o hadisə, çünki müharibənin problemi mümkündür, amma Ukrayna dövlətinin qəti olaraq qarşısına qoyduğu məqsəd Donetsk və Luqansk vilayətlərində özü də Kırımın tamamilə işğaldan azad edilməsi və Ukraynanın suverenliyi daxilinə qaytarılması məsələsidir. Bu danışıqlar yolu da ola bilər, amma danışıqlar yolu, diplomatik yolu üçün mütləq o qüvvələri oranı azad etmək üçün hərbi potensiala sahib olmalıdır Ukrayna və bu potensiallarımız üçün. Paralel olaraq, müharibə ilə paralel olaraq ciddi fəaliyyət var və Ukrayna bu işə də hazırlaşır.